Həkim və klinika xofu. Sağlamlığınıza diqqət eləyin, diqqət eləyin. Çörəyi kəs, vəssam, arıqlayacaqsan. Çağırış edirəm, hər kəs özünə doktor olsun. Klinikaların analiz bataqlığı. Nə tapdın da bunu yazdın və 5 gün vurdun ona. Yəni, insanlar aldadılır. Yersiz tələblər. Böyük xərclər. Doktor danışanda faktla mı danışır? Quru danışırıq biz. Diplomsuzlar var ki ortada. Diplomları var olmağına, amma o diplomu necə alıb? Elin sözündə, 14:40-da. Hər zaman xəstəliyimizi gecikdiririk. Bugün xoşbəxt olmağı da sabaha ertələməmək lazımdır. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.